Qaradərili peyğəmbərlər olubmu? Bu sualın cavabını araşdırdıqda bir neçə qaradərili peyğəmbərin olduğunu görərik. Onlardan biri Süleyman peyğəmbərdir. Süleyman əleyhissəlam İncildə qaradərili olaraq təsvir edilmişdir. Bəni İsraillərin çox müxtəlif rəngləri var idi. Çünki onların kökləri müxtəlif idi. Bəzilərinin ərəb, bəzilərinin misir və s. kökləri var idi. Rasulullah sallallahu aleyhi və səlləmin də nəsli qaradərli bir qadından gəlir. Bu qaradərli qadın isə İbrahim aleyhissəlamın zövcəsi Həcər anamızdır. Həmçinin Musa aleyhissəlam. O Allah subhanahu və teala ilə birəbir olaraq danışan insandır, Kəlimullahdır. Quranda adı bütün insanlardan daha çox çəkilən insandır. Peyğəmbər sallallahu aleyhi və səlləm Musa peyğəmbəri Miraç hadisəsi zamanı görmüşdür və onu təsvir edərkən Musa peyğəmbərin qaradərli olduğunu bildirmiş, onun Zut və ya Şanua xalqına bənzədiyini bildirmişdir. Zut və Şanua ərəb qəbilələrinin içərisində ən qaradərli qəbilələrdir. Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, onun tünd qara dərisi var idi. Yəni Musa peyğəmbər Hollywoodun təsvir etdiyi kimi ağdərli deyildi. Musa aleyhissəlam Hollywoodun çəkdiyi o filmlərdəki aktyorlar kimi ağdərli olmayıb. Quranda Musa aleyhissəlam qədər heç kim təriflənilməyib, danışılmayıb. Əgər bir toplumun zəncilərə qarşı antipatiyası varsa, bu o deməkdir ki, onların Musa peyğəmbərlə də problemləri var. Onların Quranla da problemləri var, imanları ilə də problemləri var. Ona görə də bir irqçi heç cür müsəlman ola bilməz. Eləcə də bir müsəlman irqçi biri ola bilməz. İrqçi biri necə müsəlman ola bilər axı? Haqqında həmişə ən çox mübahisə aparılan peyğəmbərə gələsi olsaq, bu İsa peyğəmbərdir. Ona Allahın salamı olsun. Onun şəkli tarix boyunca siyasiləşdirilmişdir. Hətta xristianlığın ilk vaxtlarında həvari Pauldan sonra İsanın necə təsvir olunması Paulun çatdığı mədəniyyətdən asılı idi. Farslara görə o Mitrasa, yəni farsların tanrısına bənzəyirdi. Romalılara görə isə o Roma tanrılarına bənzəyirdi. Misirlilərə görə o Misir tanrılarına bənzəyirdi. Hindlilərə gəlincə isə onlar deyirdilər ki, İsa onların tanrısı Vişnunun təcəssümü idi. Ona görə də onlar İsa peyğəmbəri təsvir edəndə Vişnu kimi təsvir edirdilər. Bəs İsa peyğəmbər əslində necə biri idi? Maraqlıdır ki, bu mövzuda səhabələrin arasında belə mübahisələr var. Bu barədə hədislərdən biri Abdullah ibn Ömər radiyallahu anhunun hədisidir. Bu səhih hədisdə o bildirir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir, Kəbə ətrafında yatarkən yuxumda qaradərli bir kişi gördüm, hansı ki gördüyünüz ən yaraşıqlı qaradərli idi. Peyğəmbər burada İsa aleyhissalamın gördüyünü bildirirdi və gözəlliyini tərifləyirdi. Onun qulaqları və çiyinləri arasında uzanan saçları var idi, hansı ki sizin gördüyünüz ən gözəl saçları idi. O saçlarını darayırdı və saçlarından su damcılayırdı. Kəbənin ətrafında təvaf edən iki kişidən soruşdum ki, bu kimdir? Dedilər ki, bu Əl-Məsih İbn Məryəmdir, yəni İsa aleyhissələm. Daha sonra saçları fırça kimi, sağ gözü isə kör bir kişi də gördüm. Dedilər ki, bu Əl-Məsih Əd-Dəccəldir. Halbuki İbn Abbas radiyallahu anhunun nəql etdiyi bir hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm deyir ki, mən Musa, İsa və İbrahim aleyhissələmi gördüm. İsa aleyhissalam qırmızı dərli, buruq saçlı və geniş sinəli idi. Musa aleyhissalam qara dərli, düz saçlı və Zut xalqı kimi uzun boylu idi. Abdullah ibn Məsud radiyallahu anhunun nəql etdiyi hədisdə isə belə deyilir. Peyğəmbər sallallahu aleyhi və səlləm insanların qarşısında İsa Məsih və Əd-Dəccəl haqqında danışdı. O dedi ki, Allah tək gözlü deyil, Dəccalın isə sağ gözü kördür. Onun gözü sürümüş üzümə oxşuyur. Peyğəmbərin Allah tək gözlü deyil deməsinə səbəb bu idi ki, Dəccal özünü Allah kimi təqdim edəcəkdir. Sonra isə o dedi ki, dünən gecə Kəbə ətrafında yatarkən yuxumda bir kişi gördüm, hansı ki gördüyünüz ən yaraşıqlı qaradərli idi. Və beləcə Abdullah İbn Ömərin rəvayətindəki şeyləri danışmışdır. Ömər bin Xattab radiyallahu anhudan da başqa bir nəql vardır. Ömər radiyallahu anhu deyir ki, Allaha and olsun ki, Peyğəmbər sallallahu aleyhi və səlləm İsa peyğəmbərin qırmızı dərli olmağı barədə heç nə demədi. Daha sonra oğlu Abdullahın hədisində rəvayət olunan yuxu hədisini danışdı. Burada əsas məsələ odur ki, bizlər xristianlar kimi İsanın rəngi barədə mübahisə etməməliyik. Çünki bunun heç bir fərqi yoxdur. Əlimizdə bir neçə görüş var və onlardan ən etibarlısı İsa aleyhissalamın qara dərli olmasıdır və tarixi olaraq da bu daha dəqiqdir. İbn Mənzur deyir ki, Həcər, Musa, İsa və Adəm qara dərli idilər. Allahın onlara salamı olsun. Çünki elə Adəm sözü ərəb dilində qaradərli deməkdir.
Bu söz ərəblərin qaradərli birini təsvir etmək üçün istifadə etdiyi sözdür. Quranda adı çəkilən digər peyğəmbərlərdən biri də Zulqarneyn aleyhissələmdir. Onun haqqında Əli İbn Əbu Talib radiyallahu anhu və İbn Abbas radiyallahu anhudan rəvayətlər var. Onların hər ikisi deyirlər ki, o qaradərli bir kral idi. Zulqarneyn özü ziddiyyətli tarixi bir figurdur. Çünki onun Makedoniyalı İskəndər olduğunu da deyənlər var, Cyrus olduğunu deyənlər də. Ən doğrusunu isə Allah bilir. Çünki biz bilirik ki, Allahın haqqında danışdığı peyğəmbərlər və haqqında danışmadığı peyğəmbərlər var. İmam Əhməd rahimehullahın müsnədində nəql edilən səhih bir hədisdə peyğəmbər sallallahu alayhi və sallam deyir ki, 124 min peyğəmbər var idi. Onlardan 315-i isə elçi idi. İndi təsəvvür edin ki, onlardan neçəsi müxtəlif dillərdə danışırdılar. Neçəsi müxtəlif irqdə idilər və hara göndərilmişdilər. Bu o deməkdir ki, Afrikalı peyğəmbərlər, Hindli peyğəmbərlər, Çinli peyğəmbərlər, Amerikaya da çoxdan göndərilmiş peyğəmbərlər var idi. Çünki Allah Subhanahu wa Taala deyir ki, biz insanlara peyğəmbər göndərməmiş, onları cəzalandırmırıq. Biz hər bir peyğəmbəri yalnız öz millətinin dilində danışan göndərdik. Bu o deməkdir ki, o şəxs onlarla gəzdi, danışdı, onlardan biri idi. Eyniylə müşriklərin təəccüb etdiyi kimi, bu necə elçidir ki, yemək yiyir, bazarları gəzib dolaşır deyirdilər. Bir sözlə, Allah Subhanahu wa Taala dünyanın hər yerində olan insanlara hər bir rəngdən, hər bir dildən peyğəmbərlər göndərmişdir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.